İsveçin amansız cinayət şəbəkələrindən biri Foxtrotun üzvünə məxsus olan üzük bu yaxınlarda məhkəmə icraçıları xidməti tərəfindən həraca çıxarılaraq 6000 dollara satılıb. Tülkü şəklində olan üzük Foxtrot şəbəkəsinin lideri Kürt Tülkü ləqəbi ilə tanınan Ravo Məcirin yaxın çevrəsinə daxil olan cinayətkərə məxsus olub. Axtarış zamanı ondan çoxlu qızıl zinət əşyaları götürülüb. Çəkisi 18,6 qram olan üzüyün başlanğıc qiyməti 1400 dollar olub. Sonra zərgərlik məmulatına maraq kəskin artıb. Məhkəmə icraçıları xidmətinin milli cinayət işləri üzrə əlaqələndirici Johannes Paulson belə deyir. Stat. Hərrac zamanı sayta maraq göstərən ziyarətçilərin sayı rekord həddə 53 min nəfərə çatıb. Əlbəttə, xoşa gəlməz haldır ki, biz bu məhsulu satmalı və müəyyən mənada cinayət şəbəkəsini reklam etməliyik. Eyni zamanda onu satmaq və mümkün olan ən yaxşı qiyməti almağa çalışmaq üçün qanuni əsasımız var. Statın sonu. Hərracdan əldə ediləcək vəsait kriminal dəstə üzvlərinin borclarını ödəməyə sərf olunacaq. Bu yolla həmin pul cinayət qurbanlarına kömək edə bilər. Borclar o qədər böyükdür ki, satışdan sonra cinayətkar məhkəmə icraçısından heç bir ödəniş almayacaq. Ravo Məcidin rəqibləri olduqları güman edilən şəxslər dəstə başçısını təhqir etmək üçün üzüyü almaqda maraqlı olublar. Bu ssenari ilə bağlı Johannes Paulson deyib ki, hər kəs hərraclarda iştirak edə bilər.